Ona görə bəzən məsəl insanlar, müsəlmanlar kafir qövmlərə baxır, bəzən şeyə düşürlər ki, biz Allaha ibadət edirik, biz Allah, biz iman əhliyik, biz dua edirik. Olmur. Amma onlar bax heç nə ibadət əhlidir, nə şeydir, Allah dünyanı onlara verir, işlərini asanlaşdırır. Xeyr, qardaş, dünya malının Allah qatında heç bir dəyəri yoxdur. Əgər ağca qanadın bir qənədi qədər Allah qatında dəyəri olsaydı bu dünyanın, kafirə bir udum su, bir udum hava belə verməzdi yəni. Onların başı ondan qatılır. Aldanırlar. Və möminə gəldikdə isə, müsəlmana gəldikdə isə onun imanı ən böyük nemətdir. Mütləq nemətdir. Və burada mütləq və nisbilik var. O nisbidir. O adam apar qabirə qoy, ölsün. Onun o milyonların ona bir faydası var. Heç bir faydası yoxdur. Torpağın altında ona heç bir faydası yoxdur. Getdi. Öldüsə getdi, bitdi. Ancaq bu dünyada müvəqqəti bir zaman içərisində. Ondan nəsə bir şey faydalanır tutaq ki. Bu da onu göstərir ki, bu nisbidir. Mütləq nemət deyil. Deməli, bu elə də tərifə layiq bir şey deyil. Yəni gözümüzdə böyüdəsi bir şey deyil. Amma iman nemətinə bax. İman neməti mütləq nemətdir. Həqiqi nemətdir. Əsl nemətdir. Sənə bu dünyada da fayda verir, axirətdə də fayda verir. İmanın varsa, heç nəyin olmasa da ən zəngini sənsən. Elhamdülillah. Allah ən böyük neməti sənə verib. Birinin əli yox, birinin gözü yox, birinin qulağı yox, birinin evi yox, birinin nəmləyi yox, birinin... Amma nəyi var? İmanı var. Ən böyükü var da artıq. Əsası var. O bizlər boş şeylərdir. Çünki sən də öləsən, o da öləsdi. Nəticədə hamı torpağın altına gedəcək. Düzdür. Amma səndə iman var. Qəbrivi, o zülmətini nurlandıracaq imanın var. Onda isə yoxdur bədbax. Zülmətlər içərisində qalacaq. Heç nəyi yoxdur. Əslində miskindir o. Heç nəyi yoxdur. Əsl zəngin olan iman əhli insanlardır, möminlərdir. Allah subhanahu wa taala bizləri də iman üzərində sabit eləsin.